Övladıma anam baxır, o olmasaydı işləməzdim, evdən çıxmazdım, o qədər xəstəsiyəm. Demirəm, uşağı dayıya etibar eləmək pisdir, amma mən eləyə bilməzdim. Bu sözləri aparıcı Günay Baxşəliyev aparıcısı olduğu proqramda danışıb. O, övladlarını dayıya etibar etmədiyini bildirib. Zahir Baxşəliyev isə oğlu Davuddan danışaraq, bir Davudu saxlamaq üçün 20-30 adam lazımdır. Çox hiperaktivdir, Sevda xanım, sağ olsun, bir saatdan sonra deyirəm, götürün bunu. Adamın bütün enerjisini alana qədər oynuyor, yerdə qalıram. Efirə baxır, mənim verilişim bitən kimi dayanır, evin qapısında içəri girəndə deyir ki, gəldiyin sözlərini söyləyib. Qeyd edək ki, Zaur və Günay cütlüyünün Dilavər və Davud adlı iki övladı var.